jurnalistlər var. Əlimi çək, əlimi çək. Bax, orada jurnalistlər var. Hökumət mediasına icazə versin, mənə ne icazə vermişsiniz? Mənə ne icazə vermişsiniz? Heç yer söhbət zad eləmir. Mənə ne icazə vermişsiniz? Bax, məbə orada hökumət mediası var. Geri. Nə baş verir? Qaç, qaç, qaç. Daha sonra mən mükəmməl bir daha çıxış elədim, ona görə dağıdırlar. Qalır! Qaç! Qalışın! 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 Çəkilin yol açın. Götür, götür. Götür də var. Apa, apa. Şimdi kan dallayıblar qovuzu. Şahid balası yam ona götür. Bırakın para. Bırakın ermenin ucundan. Adamı gətir, yetki şu an gitmiş. Apar, apar, apar. Sus, sus, sus. Bak, gelin, sizi de var yere gelin. Allah size lanet yine. Allah size ya. Thank you.
Aksiyaya katılmamın məqsədiniz nədir? Haqqımızı tələb edin. Hüququmuzu tələb edin. Mən onlardan artıq deyil. Mən məndən artıq deyil. Aksiyaya katılmamın məqsədiniz nədir? Qaz demedi. Qazın xanım. Mən səni görmüşəm sokaqdan. Haqqı nə istəyirsiniz siz? Nə istəyirsiniz? Pensiyalar artsın, uşaq pulları verilsin, cəmiyyətin üzünə dönsün, millət yaşasın, elə bir adam olsun, xalqına baxsın. Belə zülüm olmaz ki, ay oğlum. Bu qədər zülüm olarmı? Hüquqlarımız pozulub. Danışmağa bizi qoymurlar, yol yeriməyə qoymurlar, otobağa qoymurlar, bir yerdə durmağa qoymurlar. Ay sənə qurban olsun xalam. Dayanmışım deyir, dayanma. Get, get, get. Amma nə edirəm, dayanmışam da. Hətta qiyməti daşağı düşsün. 200 manat pensiyam. İstəyirmi, sənə 5 qəpiyə verir, bizə 2000 verir, üstünə də limit qalır. Gözəl bir müzik, qəhrəman bir müzik. Xalqımız istəyir, millətimiz. Cəmaat dili yeşilərdir, nəyə görə? O söz kimsə... Şöyle göstermot maşına.